Doğrusu bu Baqrat kimi, bu günə kimi Ermənistanda çox sayılı keşişlər müxtəlif bəyanatlar veriblər. Hətta Esmətin kilisəsinin ümumi mövqeyi olub, rəhbərliyində bundan bağlı müxtəlif açıqlamalar olub. Mən bunları qeyri-ciddi məsələlər hesab edirəm. Çünki Ermənistanda ağlı başında olan, dünyada bu məsələləri dəqiq bilən, dərindən bilən adamlar bilir ki, Azərbaycan-Ermənistan arasındakı münaqişə bitib. Əgər yenidən Ermənistan hər hansısa bir avanturiya cəhd edərsə, bu Ermənistan üçün daha ağır faciəyə səbəb olar. Çünki Azərbaycanla Ermənistan arasında qüvvələr nisbəti kifayət qədər Ermənistanın ziyanlıdır. Dəfələrlə Ermənistan ziyanlıdır. Siz heç zaman özünüzdən dəfələrlə bütün parametrlər üzrə güclü olan rəqibə qalib gələ bilməzsiniz. İdmanda, siyasətdə, hərbdə bu dəyişmir, bu qayda dəyişmir. Əgər sizin resurslarınız bərabər deyilsə, ən aşağısı təxmini bərabərlik yoxdursa, o zaman o müharibəyə girmək faktik olaraq əvvəlcədən sizin məğlubiyyətiniz deməkdir. Azərbaycanla Ermənistan arasında resurs müqayisəsi də kifayət qədər Ermənistanın ziyanlıdır. Sadəcə olaraq, Ermənistanda yanlış bir fikir var. Elə bilirlər ki, birinci Qarabağ müharibəsinin qalibi bunlardır. Bunlar öz şücaətləri, qəhrəmanlıqlar hesabına qalib gəlirlər. Yəni deyirlər ki, onu eləmişiksə yenidən belə bir şey edə bilərik. Bu yanlış bir şeydir. Amma ortada Rusiyalı jurnalistlərin, ondan sonra siyasətçilərin, bütövlükdə tərəfsiz olan bütün müşahidəçilərin qənaəti var ki, Azərbaycana qarşı birinci Qarabağ müharibəsində müharibənin əsas aparıcı qüvvəsi Rusiya hərbi birləşmələri olub. Ona görə də Rusiya-Ermənistan hərbi birliyinə qarşı hələ ordusu formalaşmamış Azərbaycanın da müqamət göstərmə imkanları olmuşdur. Qalim bəy, həmçinin əslində dediyim məsələ buydu ki, növbəti veriləcək kəndlər var da, Azərbaycana qaytarılacaq daha doğrusunu desək. Həmin kəndlərin sakinləri ilə Baqrat yeni bir mitinglərə hazırlaşmış ola bilər. Bəlkə də onun verdiyi bu sentyabr mitinginin açıqlaması həmin, belə deyək, aksiyalardan xəbər verir. Amma həmin kəndlərin nə qədər əhalisi ola bilər? Ermənistan kəndlərinin ən yaxşı halda bir neçə yüz əhalisi var. Tutaq ki, indi məsəl üçün bəzi Ermənistandan hazırlanmış reportajlara, araşdırmalara mən baxmışam. Elə məsəl üçün Azərbaycanla hətta sərhəd olmayan bir çox kəndlər var ki, tamamilə boşalıb. O baxımdan Azərbaycanla sərhəd olan kəndlərində nə qədər əhali ola bilər? Ən yaxşı halda bir neçə yüz nəfər ola bilər də. Bu 4-5 kəndində əhali söyləsin, tutaq ki, 1-2-3 min nəfər. Bundan Ermənistanda nə inəmək olar ki? Bəli, aksiyalar keçirmək olar. Amma bundan Ermənistanda hakimiyyət dəyişikliyi etmək olmaz. Ermənistanda hakimiyyət dəyişikliyi etmək üçün bunu Ermənistan hakimiyyət də bilir, müxalifət də bilir ki, ən aşağısı əhalinin 4-5% küçəyə çıxmalıdır. Amma ən yaxşı halda çıxır 0,4%. Bunu Nikol Paşinyan da görür, müxalifləri də görür, dünya da görür ki, bu bütün cəmiyyəti təmsil edən qüvvə deyil. Bu, kiçik bir qrupdur. Ona görə də Paşinyan devirmək istəyən qüvvələrdə istər ölkə daxilində, istər ölkə xaricində. Aydın görürlər ki, hələlik Paşinyanı dinc-demokratik yolla devirmə imkanları mövcud deyil.